Qarabağ Əlil Döyüşçülər Futbol Federasiyasının tərkibində yaradılan Azərbaycan yığması qarşıdakı günlərdə ölkəmizi iki beynəlxalq yarışda təmsil edəcək və bu turnirlər üçün hazırlıq keçən milliyə Gəncə Amputant komandasının iki üzvü də dəvət alıb. Ölkəmizdə amputant futbol komandalarının yaşı azdır. 2 il öncə ilk belə kollektiv Bakıda, daha sonra isə digər şəhər və rayonlarda yaradılıb. Gəncədə amputant komandası 2019-cu ilin aprelində fəaliyyətə başlayıb. Kollektivin tərkibi əsasən Qarabağ qazilərindən ibarətdir. Bu vaxta kimi Nizami Yurdun təmsilçisi bir sıra respublika və beynəlxalq yarışlarda çıxış edib. Komandanın üzvlərindən hücumçu Natiq Əliyev və müdafiəçi Hüseyn Hüseynovun belə turnirlərdə özünü ən yaxşı tərəfdən göstərməsi onların nüfuzlu yarışlar üçün yığmaya cəlb olması ilə nəticələnib. Bu, əlbəttə ki, bizim üçün böyük uğurdur ki, istər Gəncəmizin, istərsə də ölkəmizin digər arenalarda, beynəlxalq arenalarda təmsil etmək bizim üçün müvəffəqiyyətin ən yaxşı göstəricisidir. İnşallah var gücümüzlə bu idman yarışlarında, yəni çalışacağız ki, var gücümüzlə Azərbaycan Respublikasının bayrağını yüksəklərə qaldıraq. Azərbaycan komandasının iştirak edəcəyi yarışlardan biri bu ay Polşanın Varşava şəhərində keçiriləcək Avropa Amputant Futbol Kubokunun final mərhələsi və gələn ay Türkiyənin Qaziantep şəhərində təşkil olunacaq Çempionlar Liqası turniridir. Hazırda yığma bu məhsul turnirlərə hazırlaşır. Pandemiyaya qədər müvəqqəti məşqlər olmurdu. Hal-hazırda açıq havada idman yarışlarının bərpa olunmasından bağlı operativ qərargahın təlimatına uyğun olaraq biz də qaydalar riayət edərək Bakı şəhərində məşqlər başlayıbdır. Yəni Azərbaycan yığma Bakı şəhərində məşqlər edirik və mütəmadi olaraq yəni fiziki cəhətdən özümüzü idman yarışına hazırlayırıq. Yeni yaradılmasına baxmayaraq Azərbaycan yığması ötən vaxtda 4 ölkədə fərqli statuslu yarışda iştirak edib. Komanda Türkiyə, Gürcüstan, Ukrayna və Polşada meydana çıxıb. Azad Rəfi, Ceyhun İlbrusoğlu, Gəncə.